Mert adam. Keçəyirlər bu qədər. Olsun. İnansız keçəy olmağına baxmayın bu qədər evdə. İki qardaş tək qalırıq, subaycılıq. Nə qədər idman eləmək olar, nə qədər özlə qulluq eləmək olar. Amma darıxırıq. Keçin çək. Buyurun, buyurun, buyurun. Keçin, keçin. Gözlər. Ali, o simpatişli tayı mənmişdi. Nə desin? Ya bir də qıtay nə? Simpatişli tayı hansıydı fikir vermədi. Xlas, o bilmirəm, göstərərsən o mənmişdi. Yaxşı, onda o bir tayı mənmişdi. Bir də qıtayın hansı tayı mən qarşıdırıram, sən də burdan istifadə eləmə, elə dur. Oturaşıq hansı tayı mən seçsə, mən seçməyən tayı sən idi. İstə mən seçsə, onda incimə. Çıxarsan çöldə təmiz hava var. Yaxşı, Alek, çıx çöldə təmiz hava var. Başa düşmədim ha, başa düşmədim. Mən başa düşmədim ha. Gəl həyətdə davamızı eləyək, gəl də. Gəl çıxaq, gəl çıxaq. Başqa bas şirə dönür. Siz dalaşırsın? Yox, dalaşmırıq, dalaşmırıq. Bayaqdan şeydi, qardaşın deyir ki, qonaqlığı mən verəcəm. Yox, mən verəcəm. Elə şey dalaşsın, o da mən döyüldüm. Qonaqlığı qismət verir. Sən döyüldün qismət, qonaqlı sən bir şey keçsin. Enerjetik içkilərdən gətir, meyvə gətir, sox gətir də bacanaq. Bacanaq? Bacanaq. Siz bacı deyilsiniz. Avtomatik biz zolluq bacanaq. Mənim üçün çox maraqlıdır. Xasiyyətiniz necədir? Mən ümumiyyətlə çox ciddi insanım. Çox ciddi. Misal üçün, belə ailədə də çox ciddi insanım. Misal üçün, oğlum bir dənə səfərə gətirir. Mən onu mütləq cəzalandırmalıyam, fərq eləmir. Çünki o ciddiyyətdir. Oğlum? Sizin oğlunuz var. Oğlum! Nə söhbətdir, bu nə ki, faramatsın şəhər. Şəbəliyə, sən get biraz meyvə gətir, soq gətir, içki gətir. Mən bir qeydə variant fikirəm. Niyə gəldim, bir dəyə başa soruqsan? Açıq deyəcəm, qardaşım 40 ildir subaydı. 40 il? 39 il, nə dəyişir, yəni 40 ildir subaydı. Davliyini vurub başlardan, ha. İndi o elə bilir, onun oğlu var, ailəsi var, bax, indi bir də baxsın, künz o, otan künzünə durur, derim, niyə insan, ay qismət, ay doğma qardaşım, deyir oğlumu qardaşım, yəni, bax, belə həcəs alan qarab, eləyim, bir dənə şəkləri fikir verir, sizə eləşmə göstərim. Doktorma ata bir, ana bir qardaşım qismət, qucağında oğlu, yanında həyat verir, fotomontaj, fotomontaj, eləyim. Qaynanamız Zeyda. Qaynanamız? Qaynanamız. Fotomontaj qaynanamız. Doğma qızım Həmail, Allah sizi işləmiş olsun. Fotomontajdakı qızımız. Tabi, bu isim Həmail olmuş. Mənim fotomontaj həyat yoldaşım Arzu, fotomontaj qızım. Həmail, qaynanam, fotomontaj. Yəni, bunlar hamısı fotomontaj. Bunlarını da fikirləşmişsiniz. Fotomontaj deyil. Doğru ki, qismət. Bir dənə sual verim, mən çox-çox üzr istəyirəm. Ekizsi